Bu video boynu yoğun olanlar haqqındadır. Boyun qalınlığı nəyi göstərir? İndiyə qədər boyunun qalınlığını ölçmüsənmi? Boyun qalınlığı barədə sizə deyəcəklərimdən sonra sağlam beyin naminə daha bir addım atacaqsınız. Boynunuzu ölçdünüz və əgər 35 sm-dən çoxdursa, beynin risk altında ola bilər. Necə? Gəlin bunu izah edim. Qadınlarda 34-35 sm-dən, kişilərdə isə 37-39 sm-dən çox olması metabolik sindrom və insulin rezistentliyi ilə əlaqəlidir. Yaxşı, bu beyin üçün niyə vacibdir bəs? Çünki son illərin araşdırmaları göstərir ki, boyun ətrafının qalın olması insulin rezistentliyi və metabolik sindromla əlaqəlidir. Bu isə beyində xroniki iltihab və damar zədələnməsi yaradır. Gecə nəfəs dayanır, bəzən yüzlərlə dəfə baş verir. Beyin oksigensiz qalır, mikro oyanışlar olur, amma sən bunu əlbəttə xatırlamırsan. Nəticədə nə baş verir? Səhər yorğun oyanırsan. Beyin dumanı, diqqət zəifliyi, kognitiv zəifləmə baş verir və uzun müddətdə isə hipertoniya, insult və Alzheimer riski artır. Deməli, problem çəki deyil, yağın harda toplandığıdır. Bu videomu kimə göndərəcəyinizi bilirsiniz. Əlbəttə ki, boynu yoğun olan dostlarınıza.